Kameraman hoş geldiniz siz. Oturdun mu? Ben de geçeceğiz. Şefsiz ağlıyoruz. Hem bir şey siz gelersiniz. Bu arada yakışı yakışı. Bu aralardan getirirsiniz. İsveç'ten, İspanya'dan, Türkiye'den ve başka Avrupa ülkelerinden Kameraman. İsteseniz size bir neçə ətir var ki, sizə məsləhət görə bilər inşallah. Ver görüm məsləhəti. Özün nə vurursan? Özün... Həmişin maraqlıdır ki, ətlər özün nə vurur? Mən bu ətri vururam. Orta Parisindir. Çox möhtəşəmdir. Açılışı çox möhtəşəmdir, super. Nə qədər qalır? O, təxminən bir həftəyə yaxın qalır. Mən zələdim, nöyət yiyər, hə? Yoxsa nə elə gəlir? Ayo, açılır, vay! Açılır, açılır. Vay, vay. Çok güzel. Ha, çekirsen beni, nereden görmek gibi. Ana bir başka etir var. Ha, maşallah. Ben evvel dedim ne ticari. Oy, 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 oy. Çok böyle mühteşem ya. Maşallah. Özür dilerim, ben sana sözüm. Ben şişetir de. Maşallah. Sözün əsrinin mənasında. Onun bir çıxıb bir cür uniseks, bilmirsən, duxur. Yox. Şamil Bey, buyurun. Bu sizin hədiyyəniz. Yox, mən onun pulunu verəcəm. Yox, yox, yox. Xeyrət. Gəlməyək bura. Ətir gözəl ətirdir, mən başa düşürəm. Biz hədiyyə edirik də sizə. Narahat olun inşallah. Həmişə gəlin, gedin. Allah sizdən razı olsun. Minnətdaram sizə. Sağ olun, çox sağ olun.